kanalıma hoş gelmişsiniz. Bugün sizlerle iki farklı üsulda börek hazırlayacağız. Keçek xəmrimizin hazırlanmasına 3 istəkan un, zövqə görə duz, apardığı qədər su əlavə edib yumşaq xəmir yoğururuq. Xəmrimizi dinlənməyə qoyuruq. Bu arada biz də içliyimizi hazırlayırıq. 4 ədəd orta boy kartofu doğrayıb üzərinə su əlavə edib qaynamağa qoyuruq. Bu tür videoların devamının gelmeyini istəyirsinizsə, kanalıma abunə olub, videolarımı bəyənib, zili açmağı və videoları sona qədər izləməyi unutmayın. Mənə dəstək olan hər kəsə çox sağ ol deyirəm. İndi isə pırasamızı doğrayırıq. Mən xəmirimi sadə üsulda istifadə edirəm. Mənim üçün elə daha rahat olur. Bəziləri maya da əlavə edir, amma mən mayadan istifadə etmirəm. Siz hansı üsulda edirsiniz? Nə əlavə edib, nə əlavə etmirsiniz? Şərhlərə yazmağı unutmayın. Xəmrimizi kündələrə ayırırıq. Kündələrimizi dinlənməyə qoyuruq və pendir içliyimizi hazırlayırıq. Pendirlərimizi rəndələyirik. Üzərinə prasa əlavə edirik. İndi isə kündəmizi yayırıq. Mən xəmrimi dinləndirə edirəm. Çünki onda rahat yayılır. Yuxamızı iki hissəyə ayırırıq, daha doğrusu 6 deyək. Əvvəlcədən əritdiyim kərə yağının üzərinə duru yağ əlavə edib yuxamın üzərinə çəkirəm. Pendir içliyimdən istifadə edəcəm. Türklər buna siqara börəyi deyir. Mən amma bunu sobada qızardacağım. Belə yumurlayırıq. Bu reseptlə biraz daha çıtır-çıtır olur, belə deyək. Soba listimə əlavə etdim. Üzəri üçün bir yumurtanın sarısını qarışdıracağım, üzərinə çəkirəm. Üzərinə zövqə görə çörəyotu, küncüt, nə istəsəniz əlavə edə bilərsiniz. Mən çörəyotundan istifadə etdim. 250 dərəcədə üstü qızarma kimi bişiririk. Budur, ilk börəyimiz hazırdır. Keçirik ikinci börəyimizə. Pırasalarımı biraz qovururam. Üzərinə biraz duru yağ əlavə edirəm. Biraz qovurduqdan sonra kartof içliyimi əlavə edirəm üzərinə. Zövqə görə duz, istiot əlavə edirik. Bu arada mən kartoflarımı püre halına gətirmişdim və kartofuma duz, istiot əlavə etmişəm. İkinci yuxamız da hazırdır. Yuxamızı yaxşıca yağlayırıq. Sonra kartof içliyimizi üzərinə əlavə edib
yumurlayırıq. Və soba listimizə əlavə edib, yenə 250 dərəcədə üstü qızarana kimi pişiririk. Budur, hazırdır. Çox gözəl qat-qat alınır. Etməyinizi tövsiyə edirəm. İzlədiyiniz üçün çox sağ olun. Gələn videolarda görüşmək üzrə.